İranın bu şehir, Elburs, Rəşt, İlam, Tehran, Məşhəd və bir sıra şəhərlərində etiraz aksiyaları davam edir. Etirazlarda diktatora ölüm, azadlıq, bu il başqa ildir, Seyid Əli devrilibdir və digər şüarlar səsləndirilir. İranın İnsan Haqları Təşkilatının verdiyi məlumata görə, ölkədə davam edən 110 günlük etiraz aksiyaları zamanı 73 jurnalist həbs edilib. Həbs edilən media işçilərinin 38-i jurnalist, 25 əyalət müxbirləri və 10 nəfəri isə fotojurnalistlərdir. Saxlanılan jurnalistlər arasında İran hakimiyyətinə yaxın bir neçə media orqanının, o cümlədən Şərq qəzetinin əməkdaşlarının da adı var. Tehran əyalətinin Həmməd prospektində etirazçılar Qasim Süleymaninin banerini yandırıblar. Pars bölgəsində isə etirazçılar bəsic qüvvələrinin bazasını yandırıblar. Bu arada İran İnqilab Keşikçiləri Qvardiyasının üzvü bəsic komandiri Qasim Fətullahi Sepahın kəşfiyyatı tərəfindən qətlə yetirilib. Məlumata görə Qasim Fətullahi İranda keçirilən etiraz aksiyasını dağıtmaqdan, onlara təzyiq etməkdən imtina edib, bildirilib ki, Qvardiya rəhbərliyi onun etirazçılarla əlaqəsi olduğu qənaiyyətinə gəlib. Fətullahinin hərəkətinin Sepah və onun əsas bazası sayılan bəsicilər arasında yayılacağından ehtiyatlanan kəşfiyyat üsyankar üzvünü sıradan çıxarıb. Mütəxəssislər hesab edir ki, Tehran hakimiyyəti bununla hərbi polis qüvvələri arasında xof yaratmağa çalışır.